Əziz Ev Satıram TV kanal izleyiciləri, hamınızı bir daha Qəbələdən salamlayıram və bugün sizə Qəbələnin sözün əsl mənasında ən gözəl villasını təqdim edəcəm. Villa bugün etibarilə satışa çıxıb. Əsas yolun düz kənarında yerləşir. Qeyd edim ki, bu yol Qəbələlənd Parkına və Heydər Əliyev Kongres Mərkəzinə qalxan yoldur. Gəlin sizə birinci növbədə evin həyətyanı sahəsi ilə tanış edim. Dört bir tərəfi hasarlıdır. ...33 sotda yerləşir. Müxtəlif meyvə ağacları... ...və... ...dekorativ əl işləri vardır. Hər bir tərəfə baxan balkonları vardır, geniş. Həyətyanı sahəsində bu formada tikilmiş manqal xanası, besedkası, və müxtəlif növ dekorativ əl işləri vardır. Qeyd etmək istəyirəm ki, Qəbələnin bu hissəsində yol kənarı torpağın bir sotu 12-15 min manat arasında dəyişir və bura 33 sotdur. Və yolun tam kənarında yerləşdiyi üçün ev sahibi burada rəsim qalariyası hazırlamaq istəyir və yola çıxış vermək istəyir. Amma hal-hazırda ev satışa çıxdığı üçün bu tikinti işi yarımçıq qalır. Gələcəkdə buranı alan adam bunu sök edə bilər və yaxud da rəsim qaleriyası üçün nəzərdə tutulan bu yeri bir obyekt kimi arendiyə də verə bilər. Yəni təmir eləyib arendiyə verməsi üçün də uyğundur. İndi isə sizə evin içərisini göstərmək istəyirəm.
Bütün ev kombi ve kondisyonerlerle telsiz olunup bura giriş zalı. Burada növbəti bir yataq otağı. Bütün otaqlarda kondisioner vardır. Geniş balkonu. Evin hər üç tərəfə baxan böyük balkonları var. Və ikinci mərtəbəni sanız elə. Qeyd edim ki, bu evin 6 yataq otağı, 2 mətbəxi və dört sanuzeli vardır. Qeyd edim ki, evin iki girişi vardır. Biz sağ tərəfdən girdik və hər iki mərtəbəni çəkdik. İndi isə sol tərəfdən girəcəyik, hər iki mərtəbəni çəkəcəyik. Bir daha qeyd edim ki, evin ümumi sahəsi 300 kvadratdır. 6 yataq otağıdır. 4 sanuzel və 2 mətbəxdən ibarətdir. İndi isə evin sol tərəfindən giriş hissəsini göstərdim. Giriş hissədə zala bitişik belə bir balaca mətbəxi. Ev sahibimiz incəsənət adamı olduğu üçün hər yer gözəl rəsimlərlə doludur. Burada bir yataq otağımız və ikinci mərtəbəyə qalxaq. İkinci mərtəbədə yenə belə bir yataq otağımız, kombisi, kondisioneri. İkinci mərtəbənin sanuzeli.
Mən növbəti yataq otağı. Bu isə üçüncü və sonuncu balkonumuz. Qəbələdəki bu möhtəşəm villaya sahib olmaq üçün 650 min manat ödəməniz təklif olunur.